Cənub bölgəsində iri taxılçılıq rayonu kimi tanınan Cəlilabadda arpa biçini yekunlaşmaq üzrədir. Taxıl sahələrinin 80%-ni dəmiyə əkinçiliyi təşkil edən rayonda bu ilki məhsuldarlıq ürək açandır. Bu il fermerlər taxıl zəmilərindən 200 min tona yaxın məhsul gözləyirlər. Ərzaq təhlükəsizliyinin təmin edilməsində strateji əhəmiyyəti olan taxılçılıq Cəlilabadın aqrar sektorunda aparıcı sahələrdən birini təşkil edir. Buna görə də torpağın şumlanmasından başlayaraq biçilən məhsulun daşınmasına qədər bütün proseslər aidiyyəti qurumların ciddi nəzarətindədir. Bütün bunların hesabına ötən il tarlalarda yüksək məhsuldarlığa nail olunub. Rayon üzrə 161 min ton buğda və arpa istehsal edilib. Bu isə rayon əhalisinin tələbatından da artıq məhsul tədarükü deməkdir. Ötən ilin payızında 62600 hektar sahədə əkilmiş taxıl zəmlərinə aqrotexniki qayda da qulluq edilməsi bu il daha çox məhsul istehsal olunacağına təminat verir. Hazırda strateji əhəmiyyətli məhsulun optimal müddətdə toplanması məqsədi ilə 50-yə yaxın taxıl biçən kombayn əraziyə səfərbər olunub. Qışda da hava yaxşı keçdiyinə görə heç suarmaya da o qədər ehtiyac olmadı, havadan bəhrələndi. Hər şey qaydasında görmüşük, məhsulumuz da gözlənilir və itkisiz yığaq. Cəlilabadda bu illərin məhsuldarlığı boldur. Kombaynlarda növbəli şəkildə sahələrdə biçirlər. Mənim də 2 hektar torpaq sahəm var. Növbəli şəkildə onlar qutarandan sonra mənim taxılımı biçəcəklər. Cəlilabad rayon Dövlət Aqrar İnkişaf Mərkəzinin mütəxəssislərinin sözlərinə görə bu ilki məhsuldarlıq ötən ilkindən 10-15 sentner çox gözlənilir. Cəlilabad rayonunda hal-hazırda arpa biçini yekunlaşmaq üzrədir. Arpadan məhsuldarlıq 30-35 sentner arpa məhsulu vermişdir. Arpa biçinlə yanaşı indi hal-hazırda buğda biçində davam edir. Çünki Cəlilabad rayonunda 4500 hektar arpa biçinidir. 54.900 hektar isə buğda sahəsi vardır. Buğdadan da yüksək məhsuldarlıq gözlənilir. Hər hektardan 45-50 sentrə yaxın. Tətbiq olunan yeniliklərdən biri də bu ildən xaricdən ölkəmizə gətirilmiş müasir taxıl biçən kombaynlardır. Sözü gedən taxıl biçən kombaynlarda quraşdırılmış xüsusi aparat vasitəsilə biçim prosesində külək tam xırda formada doğranaraq torpağın üst səthinə səpilir. Bu isə növbəti əkin ilində torpaq üçün yüksək qida mənbəyidir. Aran rayonlarda bitdiyinə görə kombaynlar həmin dağlıq rayonlara dislokasiya olunur. Bundan başqa bütün kombaynlar GPS sistemi vasitəsilə nəzarətdədir. Mexanizatorlar biçinə başlamamışdan öncə onlarla geniş səpkidə maarifləndirmə işləri həyata keçirilmişdir. Qeyd edək ki, ötən ilki taxıl məhsuluna görə Cəlilabadlı fermerlərə dövlət büdcəsindən 5 milyon manata yaxın subsidiya verilib. İsmail Cəfərli, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad. Respublikanın ən iri taxılçılıq rayonu olan Şəkidə də biçim başlayıb, rayonda bu il məhsuldarlığın yüksək olacağı proqnozlaşdırılır. Şəkidə bir neçə gündür taxıl biçindən start verilib. Hazırda rayonun bir neçə kəndində arpa biçini davam edir və arpa biçininə ümumilikdə 124 ədəd kombayn cəlb olunub. Kombaynlardan əlavə biçin kampaniyasına 95 ədəd küləş presliyan aqregat, 250 şum traktoru, 300 ədəd yük maşını, traktor və qoşqu, həmçinin 5 yanğın söndürən və 9 su maşını cəlb olunub. Hazırda rayonun Turan qəsəbəsi, Kiçik Dəhnə, Böyük Dəhnə, Cumakənd, Qudula, Şəkikənd, Suçma, Qayabaşı, Bolu Dərə kəndlərində arpa biçini sürətlə davam edir. 10 min hektardan çox ərazi biçilərək yüksək məhsullarıq əldə edilmişdi. Belə ki, orta məhsullarıq rayonda 30 sentnerdən yuxarıdır. Demək olar ki, arpa biçini də 50%-dən yuxarı yekunlaşmış. Buna görə, yəni arpa sahələri biçini başa çatan kimi buğda biçindən başlanacaqdır. Bu da demək olar ki, bu ayın 18-20-si arasında təsadüf olunacaq. Təsərrüfatçılar bu ilki məhsuldarlığın yüksək olacağı qənaətindədir. Allah şükür, pistöyül əkinimizdə bir 30 sentiner taxıl götürmüşük. Kombayn problemi də yoxdur. Hər yerdə özümüz gördüyümüz kimi biçin öz mütəmadicidir. Yaxşıdır, narazılığımız yoxdur. Bugün gəlmişəm sahəmə, kombayn var hal-hazırda. Pişdirirəm sahəmi. Olacaq bir 25-30 sentiner. Pis olmayacaq, yaxşıdır arpa məhsulları bu illər.
Bu mövsümdə rayonda 68.068 hektar taxıl sahəsinin məhsulunun biçilməsi nəzərdə tutulur. Taxıl əkinlərinin 45.962 hektarını buğda, 22.106 hektarını arpa sahələri təşkil edir. Taxıl əkini sahələri əvvəlki illə müqayisədə 906 hektar artıb. Xatırladaq ki, ötən il 67.162 hektar taxıl sahəsindən 221 min ton məhsul əldə olunub. Hər hektardan orta hesabla 33 sentiner məhsul götürülüb. Gülgəz Mustafayeva, Səbuhi Sadiq, Raqif Cəfərov, Şəki. Kənd Təsərrüfatı Nazirliyi taxıl biçini prosesinə nəzarət edir. Bu məqsədlə Nazirliyin və Agrolizing Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları bölgələrə səfərbər olunublar. Məqsəd biçin işlərini vaxtında başa çatdırmağa dəstək olmaqdır. Ölkə ərazisində taxıl biçininin aparılması üçün zəmilərə 700 kombayn çıxarılıb. Agrolizing Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə, biçin işlərinə nəzarət olunur ki, məhsulun yığımı zamanında başa çatdırılsın. Biçinlə bağlı monitorinqlər aparılır. Ümumilikdə biçin işinin təşkili ilə bağlı, operativ həyata keçirilməsi ilə bağlı heç bir neqativ halla rastlaşmadı. Hal-hazırda ümumilikdə 700 kombaynla agrolizing çıxış edirsə, 1000 və onun üzərində olan bir kombayn sayı ilə də özəl kombaynları var ki, onlar da həm də iri təsərrüfatları var ki, onlar da öz kombaynları vasitəsilə öz biçin işlərini həyata keçirirlər. Kənd Təsərrüfatı Nazirliyi ötən ilin təhlilini aparıb. Bundan sonra müəyyənləşdirilib ki, ilk növbədə kiçik fermerlərin taxıl sahələri biçilməlidir. Kənd Təsərrüfatı Nazirliyindən deyilir ki, fermerlər ötən ilki çətinlikləri yaşamayacaqlar. Biçin prosesinə nəzarət məqsədi ilə kombaynlara GPS avadanlıqları da quraşdırılıb. Hansı rayon ərazindən ki, kombayn lizingə götürülüb, ilk növbədə həmin rayon ərazində biçin aparacaq və ikinci, ilkin mərhələdə 50 hektardan aşağı sahələri biçəcək. Bildiyiniz kimi, ölkə üzrə, bəyək qeyd etdim, 1 milyon hektardan çox sahədə taxıl əkilibdir və bu sahələrin 89%-i 20 hektardan və 50 hektardan aşağı sahələrdir, yəni kiçik təsərrüfatlardır. Rayon ərazisində biçin başa çatdıqdan sonra artıq həmin rayon ərazisindəki kombaynlar tələbat olan rayonlara dislokasiya olunur. Fermerlər ötən illə müqayisədə bu il biçin prosesinin sürətlə getdiyini deyirlər. Yığım vaxtında aparıldığı üçün məhsulun da bol olacağı bildirilir. 14 hektar arpa sahəsidir, biçin də yekunlaşır gördüyünüz kimi. Gözəl də istədiyim üçün məhsul əldə elədik. Keçənlə baxmayaraq bir yüksək məhsul götürmüşük. Kombayn hər şey qaydasında, bəli, çox gözəl. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə, bu ilin məhsulu üçün ölkə ərazisində 1 milyon hektar sahədə taxıl əkilib. Bunun da 331 min hektarını arpa sahələri təşkil edir. Qeyd edək ki, arpanın biçini başa çatdırıldıqdan sonra buğdanın yığımına başlanılacaq. Elmir Həsənov, Mirələhbər Hüseynov, Beyləqan, Sabirabad.